İkinci Qarabağ Savaşı'nın bitməsindən təxminən 2 il yaxın vaxt keçib. Və bu 2 il ərzində Qarabağ qazilərinin, müharibə iştirakçılarının, şəhid ailələrinin hələ də problemləri çözülmür. Birinci mərhələdə biz əsas hansı problemi yaşadıq? Müharibədə döyüşən insanlara medal verilmədi və döyüşməyən insanlar medalda adı çıxdı, amma bir çox döyüşən insanların isə adı medallar siyasında olmadı. Və bu biabırçılıq nə ilə nəticələndi? Prezident ikinci dəfə eyni adlar yönündə medallarla tərtib etmək üçün sərəncam imzaladır. Bununla yanaşı, artıq ikinci mərhələ başlayıb ki, adamların veteranlıq adının verilməsində ciddi problem yaranır. Müdafiə Nazirliyi açıqlama verir ki, 76 min şəxsə müharibə veteranı statusu verilib və 5 mindən çox insana da yenidən veteranlıq statusu veriləcək. Amma diqqət etsək, biz minlərlə insan var ki, sosial mediada, mətbuatda açıqlama verir ki, ona döyüşdə fərqləndiyinə görə müxtəlif medallara tərtib edilib, amma müharibə veteranı statusu verilmir. Sual olunur ki, prezident hər hansı bir medal veriləndə sərəncamda qeyd edilir. Döyüşdə göstərdiyi igidliyə görə filan medalına təltif edilsin. Bu adam o medalı harda alması layiq görür? O döyüşlərdə iştirakına görə. Döyüşlərdə iştirakına görə medal alan şəxs veteranlıq ala bilmir. Deməli, bundan bir nəticə çıxır ki, Müdafiə Nazirliyinin sistemi çürüktür. Və bu çürüklüyün nəticəsi müharibə iştirakçıları yaşayır. Digər ikinci bir məsələ, müharibədə iştirak edən, yaralanan şəxslər əlillik dərəcəsinin almasında ciddi problem yaşayır. Və 5 santı, 3 santı kəsilməsinə görə əlillik təyin edilir və onlarla biz insan tanıyırıq ki, ümumiyyətlə bunun ciddi fiziki bir zərər görməyib döyüşlərdə, amma bu artıq ikinci, birinci, üçüncü qrup əlildir və bu haqda kifayət qədər sosial mediada danışılır. Və ən əsası, bu insanların sosial problemləri 2 ildir ki, bitmək bilmir. Ölkənin büdcəsində pul yoxdur, var. Yeyinti yüksək səviyyədə. Bax, indi bugün biz nəyin şahid oluruq? Formula 1 yarışlarının. Bununla paralel Bakı Quba Rusiya yolunun 182 kilometrlik yolun təmiri yenidən başlanıb. Qeyd edim ki, o yolun təmiri təxminən 10 il bundan əvvəl bitmişdi. 2005-2010-cu ildə o yolun təmiri üçün təxminən 641 milyon manat pul ayrılıb. Və o pulu Dünya Bankı ayırmışdı Azərbaycana. 641 milyonu hakimiyyət ənənəvi olaraq nəfsinə sahib çıxa bilmədi, talançılıq başaldı getdi. 2010-cu ildə təmiri tikintisi bitən yolun yenidən biz təmirini şahid oluruq. Eynən Formula 1 yarışı. 2016-cı ildə artıq Bakı sakinləri hər il bu Formula 1-in yaratdığı gərginliyi yenidən yaşamağa başlayıb. Və hər il büdcədən milyonlarla pul bu Formula 1-in yarışlarına sərf edilir. Hakimiyyət nə qədər pul bu yolda, Formula 1-ə görə Azərbaycan dövlət büdcəsinə nə qədər pul ödəyir, onun açıqlamasını vermir. Yalnız keçmiş Gənc İdman Nazirinin bir açıqlaması vardı ki, 6 kilometr yarış trasının təmiri üçün 12 milyon manat pul xərclənir. Və biz hər il bu Formula 1 oyunları üçün büdcədən milyonlarla pul xərcləyirik. 2016-cı ilin açıqlamasına görə Formula 1 yarışları üzrə ekspert Kristina Siltin verdiyi məlumata görə Azərbaycan 34 milyon dollar pul xərcləyir. Və bu 34 milyon dollar hər il 10% artır. Və nəticədə 2022-ci ildə biz bu artan faizlə 60 milyon dollar Formula 1-ə bizim büdcədən pul ayrılacaq. Bunun üzərinə biz gəlsək, maaşlar, seminarların təşkili 12 milyon, pit stop binası üçün 30 milyon və bütün bu pulları hesablayanda Formula 1 93 milyon manata bizim üzərimizə Azərbaycan dövlətinin büdcəsinə bu qədər pul xərcləyir. İndi Formula 1 yarışları üçün 93 milyon xərcləyən bir hökumət
müharibədə iştirak edən insanlara isə 80 manat təqaüd verir. O 80 manat təqaüdlə hər il Tarif Şurasının artırdığı kommunal xərcləri ödənmir. O 80 manatla qazi öz problemlərini həll edə bilmir. Əslində bu ölkədə problem təkcə şəhid ailəsinin qazinin deyil. Bu ölkədə hər kəsin problemləri var. Sadəcə həssas qrup olduğu üçün daha çox qazilərin məsələsi diqqəti cəlb edir. Milyonlarla insan bu ölkədə xəyalları, arzuları məhv edilir. Milyonlarla insan necə bu gün övladıma yemək pişirəcəm, necə sosial problemlərimi həll edəcəm deyə gündəlik 15-20 manata çalışır 12-14 saat. Böyük bir əksəriyyət sosial problemlər içərisində əzilir, bir qrup isə ölkədə yarışlara, digər oyunlara milyonlar xərcləyir. Necə ki, İran şahı bir zamanlar Rıza şah İranda etdiyi kimi milyonlarla megalahələr, o megalahələrdən büdcəyə gələn pullar çox az, büdcənin böyük əksəriyyəti o cür yarışlar, o cür talantçılığa sərf edilirdi, xalq isə ac-yalavac durumdaydır. Prezident və onun komandası hər gün televiziyada dəmir yumruqdan danışırsa, düşünməlidir ki, o dəmir yumruq bugün ac-yalavac durumdadır, o dəmir yumruq bugün sosial problemlər içərisində əzilir, o dəmir yumruq Sosial Müdafiə Nazirliyini və digər nazirlərin qarşısında demək olar ki, hər həftə öz haqlarını tələb etmək üçün aksiya keçirir. Dövlət isə görməzdən gəlir, susur və millət vəkilləri və bir çoxları açıqlama verir və məsləhət verir. Sizin bu etirazlarınız düşmən Ermənistandan görünür və onları bundan bizim əlimizə istifadə edə bilər. Əgər siz Azərbaycanın imicini düşünürsünüzsə, Azərbaycan xalqının imicini düşünürsünüzsə, o zaman o vətən üçün döyüşən, canın qurban verən şəhidlərimizin ailələrinə, döyüşçülərimizə, qazilərimizə sahib çıxın. Bugün o 500 min, 600 min maşınla getdiyiniz Şuşaya, otel tikib günü 300-ə 400 manata verdiyiniz otellərə, o restoranları orada açmağa, o şansı sizə o qazilər, o müharibə iştirakçıları verir. Sizin isə haqqınız yoxdur ki, bu ölkə üçün vuruşan, bu ölkənin ərazi bütövlüyü, suverenliyi üçün canın qurban verən insanları sosial problemlər içərisindədəsiniz.